Bugünkü qonağımız, yəni sifarişimiz Çin avtomobilin hissəsidir. Gördüyünüz kimi bu orijinal hissədir. Görürsünüz, bu orijinal hissədir. Mühərrik daxilindədir, invertora aidiyyatı var. Yəni maşın özü gibrit olduğundan. Yəni bunu bu orijinaldan tapılmır. Müştəri bir başqa avtomobildən götürüb və onun əsasında biz yenisini hazırlamışıq. Gördüyünüz kimi bu bizim hazırladığımız hissədir. Görürsünüz. Hər bir hissəsi, hər bir ölçüləri qaydasındadır. Və müştəriyə biz bunu təhvil verəcəyik. Kimin də bununla bağlı, 3D ilə bağlı, sifarişlə bağlı hansı bir detal hazırlamaq istəyirsə, buyursun. Bizim Instagramda və yaxud Instagram səhifə əvvəlində WhatsApp nömrə var. Əlaqə saxlasın, yaxınlaşsın, müraciət eləsin.